Gəlmişik İsmailinin Talıstan kəndinə. Bəli, mənzərəli, qəşəng bir kənddir. Belə dağ üstlərdən burada. Gözəl bir kənddir, yaşayış məntəqəsidir. Belə bir istirahət mərkəzləri də var bunların burada əlavə. Belə gəzinti təşkil etmək üçün burada dağlar da var. Qaranohur gölü, ailə maşınlar var. Bax elə 4 çəkən maşınlar burada. Səyahət təşkil etmək üçün də xüsusi maşınlar var burada. Yəni Bakıdan çox da uzaq məsafə deyil, yaxındır. 2 saat məsafədir. Belə istirahət mərkəzi təşkil ediblər. Bax bu 2 saat məsafəyə gəlib çata bilirsiniz. Belə istirahət eləmək üçün belə maşınlarla o Qaranohur gölünə səyahət təşkil edirlər. Bu maşınlarla Qaranohur gölünə insanları səyahət təşkil edirlər belə. Görünür yolları çox narahatdır ki, belə maşınlardan istifadə edirlər də. Baxın görün belə. Gəlmişik burada bax görürsün. Burada belə dediyim ki var belə mənzərəli dağlar, çaylar var. Burada baxın çayda qırağından belə asta çay daxil, düz quraqlıqdır hava indi hələlik. Amma belə qəşəngdir, mənzərəsi gözəl. Belə Üzü o yana oturaq, belə deyil.